Futbol üzrə İngiltərə Liqa Kubokunda qrup mərhələsinin 3-cü turunun oyunları keçirilib. Azərbaycanın 21 yaşa dək futbolçularından ibarət yığmasının üzvü Sərhad Taşdemirin formasını geyindiyi Peterborough United növbəti görüşünə çıxıb. Sözü gedən komanda doğma meydanda Cambridge United kollektivini 2-1 hesabı ilə məğlub edib. Millimizin keçmiş üzvü start heyətdə meydana çıxıb və 74-cü dəqiqədə əvəzlənib. İlk iki turda da qələbə qazanan Peterborough United yer aldığı H qrupunda 9 xalla birinci pillədədir.